Tovuzun Qalaboyun kəndinin yanında dağda yaşayış yeri ve etrafta qala izleri var. Bu dağın zirvesine çıkıp etraf arazileri müşahidə etdik. Aşağıda başka bir qalaçanın qalıqlarını gördük. Yuxarıdan cığırlar tapıb dağdan enməyə başladıq və qalaçanın qalıqlarına yaxınlaşıb onları araşdırmağa çalışdıq. Çox güman ki, müşahidə nöqtəsi olub. Burada bir hündür düz yerdir və burada görsənir ki, biz balaca, yəni çox da böyük yox, müşahidə qalası olubdur. Ve burada bu yerde yine minalı kabın kalıkları da var. Bu çok güman ki bu parça kırığı 9-12. Əsrə aiddir. Lakin biz burada daha qədim saxsı kabların kalıklarına rast gelmiştik. Ve demek olar ki bu yer daha qədime gidip çıxır. Yani bu erken orta əsrlər antik dövrə aid olan bir qaladır. Ve burada müxtəlif daşlardan istifadə olunur. Bağlayıcı məhlul kimi əhəngdən istifadə olunur və əhənglə kövürlə qarışıq bir lay da var. Yəni başqa bir məhluldur. O qara nöqtələr kömürdür. Buradan da ətraf dağları çox güzel müşahidə eləmək mümkündür. Çok münasib bir yer seçilib bu qala üçün. Qalaçanı tapdıq və göstərdik. İndi isə onu araşdırmaq və qorumaq lazımdır.